Mənə Şöhrət Lahan, Hatəmcan, Qadircan, Muradullahan. Məhədə mənəşini, mənəşini Əbdülhəmid deyib paras qıl. İyə öz kep qaldı. Yastığıda alıb şu Əbdülhəmid deyə tutdum kep qaldı. Görmək lazım. Mənə, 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 dostum geldi mənə. Mənə çıraylı, mənə deyə üzrə gülüşlərdə bərəkət apsın Qadircan. Çıraylı bir belə çay xeyliydim. Mən özüm yəmə pəy, mənə, mənə, əhlim. Mənə, mənə, özüm. Özümə aldım mənə, özüm ortaqlarım mənə. Allah oturup, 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 Allah oturup